Salam əziz dostlar. Mən gündə bir səfər kitab oxumağa çalışıram. Bəzi günlərdə hər nədən dolayı təəssüflə eləyə bilmirəm. 85-ci səhifəni oxuruq. Xan kitabdan Türkçülüyün əsasları kitab ki, Ziya Gökalp yazıbdır. Bunun 85-ci səhifəsini oxuruq. Diqqət buyurun ki, bu kitab 100 il öncə yazılıbdır və birinci türkçülərdəndirlər, millətçilərdəndirlər ki, bu kitabı yazıbdır. Dünənləri şeir, ədəbiyyat, türklərin ruhlarına görə danışdı ki, çox incə sənət sevərlər və mən də biraz buna görə tövzih verdim. Bu günləri şeirə görə danışacaq ki, şeir milli şeir ölçüsü. İndi biz bu təəssüflə Güney Azərbaycanda da yoxdur. Yəni milli şeir ölçüsü yoxdur. Yəni türkün ola. Biz indi şairlərimiz ya farsı yazırlar, ya farsı qəzəllərə, şeirlərə təqlidən yazırlar. Və bu düz deyil. İndi bu ona görə danışacaqdır. O da gözəl sözlər burada keçəcəkdir. Düzdür, oxumamışam, amma kitabın əvvəllərində müqəddəmədə olan toziklərin üzü ilə adam eləyə bilir ki, hədis bura nələr ola biləcəkdir, amma oxuyaq görək nədir. Əski türklərin şeir ölçüsü hica ölçüsüdür. İndi məndən soruşsaz ki, hica nədir, bilmirəm. Pəs əski türklərin, əski dedik, yəni qədimi, qədim ərəbcə sözdür, onun yerinə əski işlənir. Əski türklərin şeir ölçüsü, şeir ozan deyirlər də, ozan, vəzn, qafiyə, nəmənə, bunlar. Hica ölçüsüdür. Mən bilmirəm hica nədir. Onun üçün də bunu bilmirəm. Amma hica adında bir sistem var, hətmən. Bir sistemdir. Bu da mənim zəfimdir da. Mən yəni öz dilimizdə çox şeyləri bilmirəm. Yəni bunun farsısını bilsəydim hica nədir, bəlkə bilərdim ki, nə deməkdir. Kaşgarlı Mahmudun sözlüyündəki türkcə şeirlər hamısı hica ölçüsündədir. Bilirsiniz, türklərin yazarları var. Diqqət buyurun, bu yazı məsələsinə bir dənə açıqlama gətirim. Mən fikrimi deyim. Bu fikri uşaqlığımda var idi. Sonralar mədrəsəyə gedəndən sonra brainwash oldum. Yəni beynimi yudular və ondan sonra mən fikrim. Yəni uşaqlıqda öz-özümə deyirdim ki, hələ o zaman ki, məsələn 10, 9, 8 bu cüsü yaşlarım vardı. Öz-özümə deyirdim ki, axı nə cür, məsələn, o zaman kitab yox idi, İslam zamanı ya İslamdan qabaq. Necə bunların kitabxanası varmış? Axı kitabxana deyəndə bizim indiki kitabxanaları yadımıza düşür da. Və bu kitabxanaları yandıranda aradan gedibdir. Axı, əgər kərpic üstə yazırdılar, tamam, o biraz da bir şər qalar. Necə şimdi görürük ki, Sumerilərin yazdıqları kətibələr, kərpic üstə, palçıq kağızlar üstə, ət palçığı üstündə yazılıbdır. Onlar indi də görürük ki, elə qalır və bişiblər, möhkəm olublar, kərpic olublar. Yox, o zaman kağız yox idi, qələm yox idi, əlifba inkişaf eləməmişdi. İndi Kaşgarlı Mahmud olmasın, hər kəs olur olsun. Mən indi özüm elə Qur'anın üstündə deyirəm. Əsən Qur'an gələndə deyirlər ki, bunların 10 dana Məhəmmədin katibi var idi. Həzrət Məhəmmədin 10 dana katibul vəhyi var idi. Əgər bu 10 dana katibul vəhyi var idi, yəni bunlar Həzrət Məhəmməd dedikdən yazırdılar. Nədən sonra xəlifə demədi ki, ağa gətirin bu 10 dana kitabı qoyaq bir-birinin dibinə, müştərəklərin hamısı ki, düzdür olubdur. Onları iki birdən, məsələn, birində Həzrət Əli yox idi, bir ayə gəlirdi, o birisi yazıbdı. Birində Həzrət Əli vardı, o birisi yazmayıbdı. Tamam, bunların hamısını da ki, hər şey sən yazıbdı, bunları da qoyaq, olsun bir Quran. Niyə bu cür eləmədilər? Çünki katib yox idi. Yəni bu katibi vəhy adında bir şey ola bilməzdi. Axı, burada əlifba yox idi ki, savad olsun. Əlifba gərək düzəliydi, əlifba gərək inkişaf eləyəydi. İndi Purpirar yazmışdı ki, 6-cı qərnəcən, yəni 600 il Həzrəti Məhəmməddən sonraya qədər hələ bəzi hərflərin üstündəki, altındakı nöqtələr yox idi, qoyulmamışdı.
Yəni 600 il sonra, indi 1400-dür, 600 bundan çıxsaz, qalar neçəsi? 800 il. Yazılan kitablar ki, əlifba ilə yazılıbdır, diqqət buyurun. Əlifba ilə nöqtəli, dəndəli yazılıbdır. Ərəb əlifbasını deyirəm. Bunlar geçən 800 ildə yazılmışlar. Quran da geçən 800 ildə yazılmış ola bilər. Kaşgarlı Mahmud da. Yoxsa Şahnaməni istəyə biri papirusda yaza, əvvələn baxın, ola bilməz. Niyə? Çünki nağıl budur da, deyirlər ki, bu adam, Şahnaməni yazan Firdevsi adında bir adam, məchul bir adam, bunu yazıb aparıb deyir, Türk xaqanına veribdir ona. Və o da bunu ərzişsiz bilibdir, pul verməyibdir, o da gəlib acından ölübdür. Deyirlər ki, o qədər pulsuz idi bu adam, fəqir idi ki, qızı acından ölüb, özü acından ölübdür. Bunu deyirlər də, bunu tarixdə deyirlər ki, Firdevsinin qədrini bilmədilər, Firdevsi acınlıqdan ölüb. Bir adam ki, acınlıqdan ölübdür, deyək ki, əlifba da var idi. Deyək ki, qələm də var idi, deyək ki, əlifbanın dəndələri də yerində idi, nöqtələri də yerində idi. Bu adam nə üstündə, bunu hangi pulla alırdı, yazırdı? Axı, şah ki, buna pul verməmişdi, sifariş verməzsən, get bunu yaz, gətir mənə. Məhmud Qəznəvi pul verməmişdi, sifariş verməmişdi ki, sən get yaz, bunu gətir, bu da sənin, məsələn, bir belə də sənə piş verirəm, qabaqdan beyanə verirəm, get yaz, bunu da ye. Pəs, ola bilməz. Çünki, məsələn, bunun indiki səfələri 1000 səfədən çoxdur. Əgər bunu bir böyük qələminə yazsaz, hər 10 beyti yazsaz bir dana dəryə, ya bir dana 20 beyt də belə yazsaz, yenə bir 5000 dana şey istər, dəri istər. Dərinin biri 1000 tümən indi qoysaz, elər məsələn neçə milyon. O zaman da dəri ucuzdur, heç vaxt ucuz olmayıb. Heyvan həmişə baha olub, öz zamanında baha olar. Heyvan öz zamanında, indi məsələn deyək qoyunun biri 20 milyon tüməndir, o hər neçədir 10 milyon tüməndir. Məsələn, mən uşaqlığımda yadımda gəlir, məsələn biri 10 tümən idi, 8 tümən idi, 5 tümən idi. Amma o zaman 5 tümənə də məsələn bir ay, 2 ay, neçə ay işləyirdilər adamlar. Yəni bu cür deyir ki, 5 tümən, indiki 5 tümən olacaq. Deyəsən ki, tamam, indi 5 tümənə, indi 5000 az qalıbdır. Uşaqlardan biri getmiş, Təbrizə deyirdi ki, püfəkin biri neçə min tüməndir. 200 girəmlik, 150 girəmlik püfəkin biri neçə min tüməndir. Bu deyil, bu deyil. Hər zaman, indi elə qoyunun qiyməti hər 10 milyondur məsələn, elə hər 10 milyona neçə ay işləyəcək bir dana karger, məsələn deyək ki, bir dana karger gərək bir il pəsəndaz eləyə, ayda 1000 eləyə bilə bir dana qoyun ala məsələn. İndi bu Firdevsi istəyə 1000 dana qoyun ala, ya 500 dana qoyunun dərisini ala, ki, normalda nəzərimə gəlir, dəri də qoyunun özündən baha olur. Çünki bunun üstündə çox iş zaman çəkir, çox zaman aparır dərini düzəltmək, özü qoyundan baha olur. Onu alalar və düzəldələr, bu özü elə bir ağır bir işdir. Olmaz. Hər halda, Kaşgarlı Məhmud kimdir? Kaşgarlı Məhmud adı Kaşgarlıdır. Kaşgar. Fars ədəbiyyatında da gəlibdir. Adı Mahmuddur. Bunu ta qədim hər kəsən doğulduğu yerlə tanınardı. Bu da doğulduğu yerlə tanınıbdır. Bunun bir lüğətnaməsi vardı, farsı, türkü. Əgər səhvmirəm, ərəbi. Və mən oxumamışam, amma görmüşəm, download eləmişəm. Yəni, download eləyə bilərsiniz. Bir də lüğətnamə yazıbdır, türkü, farsı, ehtimalən ərəbi. Və burada hər sözə də bir şahidi misal gətiribdir. Məsələn, suyun mənası nədir? Məsələn, ona bir dana şeirdən, bir dana sərbil məsəldən, bir dana tappacıdan, bir dana bir şeydən ona bir misal gətirib ki, nümunəsi bu şeirdə belə işlənir. İndi bu dostumuz onu deyir ki, Kaşgarlı Məhmudun sözlüyündə, sözlük olur dikşineri, lüğətnamə, ki, türkcə şeirlər, oradakı türkcə şeirlər hamısı heca ölçüsündədir. Ölçü vəzn. Heca vəznindədir. Heca da bilmirəm indi nə cürdür, onu dedim bilmirəm. Sonraları Çağatay və Osmanlı şairləri təqlid yolu ilə
İranlılardan əruz ölçüsünü aldılar. Diqqət buyurun, burada deyir ki, İranlılardan aldılar. İranlılar da Yunanlılardan alıblar. Bunu da qabaqcan dediği üçün mən fəqət xatırlatdım. Sonralar, yəni əvvəlcən hica ölçüsü ilə yazılmışlar şeiri. Sonralar Cığatay, Çağatay ya Cığatay, fikirdən bunların biri olacaq. Və Osmanlı şairləri, yəni həm Cığataylılar, həm Osmanlılar şairləri, dərbar şairləri təqlid yolu ilə, təqlid nə demək? Yansamaq yolu ilə. Məsələn, bizim bəzi adamlarımızın dili pəltəhdir. Biri onu yansılır. Bəzi adam görürsünüz axsır, biri onu yansılır. Yansımaq, təqlid eləmək. Türkçəsi yansımaqdır. Yansı yolu ilə İranlılardan əruz, hica yerinə əruz ölçüsünü aldılar. Türkistanda Nəvai, Anadolu'da Əhməd Paşa uruz ölçüsünü yüksəltdilər. Türkistanda, indi burada Türkistan, mənim bir Doğu Türkistan var, bir Şimal Türkistan var, elə indi də Türkəmən Səhra filan. Mənim nəzərimə Türkistanın mərkəzi Azərbaycandır. Quzeyli, güneyli. Əlbəttə bugünkü Türkiyəni də birazdan tutur. Bura Türkistan. Mən bunu Cunas TV-də 2013-də demişəm. Bizim ətrafımızın hamısında İstan olduğu yerdə ola bilməz ki, biz İstan olmayaq. Ərəbistan, Loristan, Əfqanistan, Kürdistan, Bəluçistan, Loristan, Təbəristan. Burada olmaz ki, biz Azərbaycan olaq. Bizim dövrümüzün hamısı İstanlıdır, yəni qovum. Orada ki, İstan gəlir, yəni orada çox yaşayan adamların qovumu. Ya topraklarının adı olur, ya qovum olur. Normalda qovumun adıdır. Yəni insanların tayfa, el adlarıdır, millət adlarıdır. Millət adıdır. Məsələn, deyirik ki, Takistan, yəni üzümlük. Qələmistan, yəni qələməlik. Yəni orada hamısı bir-birlərinə bənzəyən bir cürdən, bir türlü bir şey. İndi olmaz ki, burada hamısına demişik Fulanistan, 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 gəlmişik, yetişmişik. Türklərə yetişəndə deyək ki, Türkistan deməyək. Bu, mənim nəzərimə böyük bir şeydir. Hər halda, Türkistanda Nəvai adlı şairimiz, Anadolu'da, yəni bugünkü Türkiyədə Əhməd Paşa əruz, dedik ki, əruz farslardan gələn ölçüdə vəzni, o vəzni ki ondan şeir deyirlər. Onu, bunlar ikisi əruz ölçüsünü yüksəltdilər. Bunlar ikisi Nəvai ilə Əhməd Paşa bu ölçüləri türk dilində təqlid yolu ilə alaraq nə edilər? Bunu yüksəltdilər. Yerin apartdılar yuxarıya. Saraylar bu ölçüyə dəyər verdilər. Saraylar, yəni şahlar. İndi Qacar şahlar olsun, Səfəvi olsun, ya Osmanlı olsun, gəldilər bu ölçüyə, yəni əruz ölçüsünə dəyər verdilər. Dəyər, qiymət ki ərəbcədir onun və ərziş ki farscadır onun türkçəsidir, dəyər. Fəqət xalq əruz ölçüsünü bir türlü anlayamadı. Ümumi millət, nənələrimiz, dədələrimiz əruz ölçüsün, yəni qəzəl, nə bilim filan, bunları deyir ki, bunları bir türlü, yəni bir cürə anlamadılar. Cür sözü ki bizdə var, deyir, filan cür oldu, o cür oldu, bu cür oldu. O Türkiyədə tür deyilir. Ləhcədə, ağızdan ağıza görürsünüz ki, fərqlidir. Anlayamadı, yəni baş tapmadılar. Bunu örgəşə bilmədilər, şey eləyə bilmədilər. Mən də mədrəsədə çox oxudum. Bundan belə ki, Dəbirisində ədəbiyyat oxudum. Örgəşənmədim. Bunun ki, nədir, nə mənədir, nə mənə deyil. Onun üçün də bilmirəm. Yəni, əruz qafiyə mənə deyəndə zehnim taqqıldır. Bu nədənlə xalq şairləri əski hica ölçüsü ilə şeir söyləməkdə davam etdilər. Deyir üçün baş tapmadılar.
xalq şairləri, yəni millətin içində yaşayan insanlar ki, dövlətdən para almırdılar, onlar əski hica, qədimi hica ölçüsü ilə, vəznləri ilə şeir söyləməyə davam etdilər. Əhməd Yəsəvi cənabları, hər şey Allah rəhmət eləsin, Yunus İmrə Qayğısız kimi təkkə şairləri və Aşıq Ömər, Dərdli Qaraca oğlan kimi saz şairləri hica ölçüsünə bağlı qaldılar. Deyir ki, bu adların saydığımız adam Əhməd Yəsəvi, Yunus İmrə, Qayğısız kimi təkkə şairləri. Təkkə dedik ki, məsələn, İranda təkkə olmadığı üçün nə mənə deyək ona? Zorxuna, sirəyə gedərlər İranda, sirə. Bilmirəm, Tehranda var, yox, Təbrizdə sirə deyə həftədə bir gün cümələr normalda yığışarlar bir məsciddə ya bir ümumi yerdə bir orada şeir də oxuyarlar, təfsir deyirlər filan bəhman, hədisatdan deyirlər, o cür bir yer. Onlara, o deyir ki, bunlar Qayğısız kimi təkkə şairləri, yəni dedik, müqəddəs bir yerlər və Aşıq Ömər kimi, Dərdli kimi, Qaraca oğlan kimi bunlar da saz şairləri, saz çalırmışlar, şairlər hica ölçüsünə bağlı qaldılar. Bunlar da gəldilər o iki şairin dalısıcan türkcəni, fars ölçüləri, şeiri, vəzni üzü ilə şeir deməyə başladılar. Türkçülük ortaya çıxdığı zaman əruz ölçüsü ilə hica ölçüsü yan-yana dururdu. Deyir ki, o zaman Osmanlı dövründə türkçülük başlandı, ya bizim bir 30 ildir, 40 ildir ki, türkçülük Azərbaycanda yavaş-yavaş başlayıbdı. Türkçülük ortaya çıxdığı zaman, yəni o zaman ki, biz də indi dedik da, indi 30 ildir, 40 ildir Azərbaycanda türkçülük başlayıbdı. Bu zaman ortaya çıxdığı zaman əruz ölçüsü, fars şeirinin təqlidi ölçüləri, hica ölçüsü, yəni bizim o əski şeir ölçümüz yan-yana dururdu. Bunlar ikisi də var idi. Yəni deyir, yan-yana bunlar ikisi də dururdular. Çiyin-bəçiyinə, yan-yana, çiyin-çiyinə. Elə yan-yana da biz işlədərik, çiyin-çiyini də işlədərik, üzbə-üzü də işlədərik. Güya birincisi seçkinlərin, ikincisi xalqın söyləyiş aracı idi. Güya, yəni nəzərə gəlir. Farsça sözdür güya. Nəzərə gəlir. Əlbəttə, farsdakı mənanı vermir. Baxın, mən deyəndə burada demirəm ki, güya, yəni qofte şod farsça deyildi. Amma o deyil. Güya, yəni nəzərə gəlir ki, bu anlamdadır. Ona görə bu yazarımız deyib o kəlmələr ki, fars ya ərəbcədən gələ, amma mənası deyişilə, ya deyişi, yəni səsi deyişilə, o türkcənin sözü olubdur artıq. İndi biz güya sözü farscadan gəlmiş olsa da, biz buradakı bu kitabda görürük ki, türkcə işlədir. Çünki bunu fars oxusa güyanın mənasını bilməz. Güya birincisi, yəni o nə edir birincisi? Ortaya əruz ölçüsü ilə hica ölçüsü. Əruz yəni. Əruz ki dedik farslarınkidir. Əruz güya birincisi yəni əruz seçkinlər dedik ki Osmanlı dərbarında işləyənlər, bağlı olanlar. İndi də İranda hakimiyyətə bağlı olanlar. Məsələn bizim bir də ya hakimiyyətə benoi bağlı olanlar, rəvani bağlı olanlar. Ruhları bağlıdır hakimiyyətə. Onlar indi dinsal ya hər nəsal bağlıdırlar onlar. Dinsel məsələn bağlıdırlar. Ya pul alırlar. Yəni Xameneyi onlara bir verir bir şey də. İkincisi, yəni o hica. Əruz farslarınki hica bizimki idi. Xalq söyləyişi aracı idi. Xalqın söyləyişi yəni danışıq. Danışıq aracı idi, vəsiləsi idi. Arac, vəsilə ki ərəbcədir, onun türkçəsi aracdır. Türkçülük dildəki ikiliyə son verərkən, ölçüdəki bu ikiliyə də ilgisiz qalamazdı. Deyir, dildə türkçülük özü yəni, bizə görə bir türkçülük edirik, deyir, türkçülük ikiliyə, türkçülük dildəki ikiliyə, yəni bizim dilimizdə bir əruz, bir də hica olmaz, ikisi olmaz.
iki dənə ayrı sistemdir. Deyir ki, bu iki sistem o ikiliyə son verərkən, deyir ki, hər şeydə türkçülük gəldi, son verirdi. Da deyir ki, hər şey ki, bir kəlmənin iki mənası olsa, birində işlədək, birini ataq işləyə, ayrı kəlmə yaradaq. Bu qədər. Deyir, ikiliyi qəbul etmədi, son verərkən, yəni onlara son bilirsə, axir. Qoydu, onu sonuna gətirdi. Ölçüdəki bu ikiliyə, yəni şeirin ölçüsü vəznilərinin ikiliyinə ilgisiz qalamazdı. Buna ilgisiz, əlaqəsiz qalanmazdı. Yəni buna təfavutsuz geçməzdi bunun yanında. Nə olardı? Özəlliklə tamamlamalı dildən ayrılmadığı üçün bu iki Osmanlı qurumu haqqında eyni yargını vermək lazımdır. Deyir, özəlliklə bildik ki, özəlliklə, yəni xüsusilə tamamlamalı, yəni tamamlamalı, yəni kamil şəkildə dildən ayrılmadığı üçün, yəni bunlar ikisi də dildən ayrılmadıkları üçün bu iki Osmanlı qurumu, yəni bu iki dedik çiyin-bəçiyinidir, haqqında eyni yargını vermək lazımdır. Deyir, bunların ikisində haqqında eyni yargı, yargı eyni qəzavət. Qəzavət ərəbcə sözdür, hökmü ərəbcə sözdür, onun türkçəsi yargı. Yargılamaq, yargı, yargıtay, bunlar qəzavət məsələsidir. Ya eyni yargını vermək lazım. Deyir ki, bunların ikisində də eyni bir gözünə qəzavət eləyəcəyik. Məsələn, birinə tərəfdar olmayacaq, biri ilə düşmənçilik eləməyəcək. Qəzavət. Bunun üzərinə, bunun yəni bu fikrin üstündə ki, biz bunlara birinə yaxın, birinə uzaq olmayacaq. Türkçülər tamamlamalı dildə bərabər uruz ölçüsünü də milli ədəbiyyatımızdan qovmağa qərar verdilər. Tamamlamalı bəlkə o mürəkkəb ki, dünən deyirdik, onu deyir ha. Burada bəlkə o üstə mən tərcümə eləsəm qələt olar. Özəlliklə tamamları, yəni mürəkkəb kəlmələr dildən ayrılmadığı üçün tamam, onu ötürdük. İndi bunun üzərinə, yəni bunun üstündə, yəni bu fikrin üstündə türkçülər, onlar ki, türkçülük edirdilər, tamamlamalı dildə bərabər o kəlmələr ki, mürəkkəbdir, onlar dildə bərabər vəziyyətdə, yəni taybatay, çiyin-bəçiyin, yan-bayan, hər nə cür desəz, əruz ölçüsünü də, yəni onlarla bərabər, əruz ölçüsünü də milli ədəbiyyatımızdan qovmağa qərar verdilər. Qovalar, dilimizdən əruz ölçüsünü qovalar, atalar qırağa və qərar verdilər, yəni təsmini tutdular, təsmini ərəbcədir. Qərar da ərəbcədir. Amma qərar o anlamda, ərəb anlamında işlənmir, biraz fərqli işlənir. Sadə dil əruz ölçüsünə pək uymurdu. Sadə danışmaq, sadə dil deyir, əruz ölçüsünə pək, yəni kamil, pəki çox işlənir. Türkiyədə işlərsiz təkki, kəlam kimi pəki, yəni çox gözəl məsələ. Daha yaxçı. Sadə dildə əruz ölçüsünə pək uymadı. Əruz ölçüsü bizim sadə dilimizə uymadı. Ya bizim dilimiz ona olmadı. Əruza. Yəni fars şeirindən təqlid elədiyimizə. Halbuki həca ölçüsü ilə sadə dil arasında yaxın bir əqrəbalıq vardır. Halbuki, yəni bu halda ki, halda ərəb sözüdür, həca ölçüsü ilə, hica hər nədir onun, hica ölçüsü ilə, yəni vəzni ilə sadə dilimiz arasında yaxın bir əqrəbalıq, yəni famillıq, əqrəbalıq, əqrəba ərəb sözüdür. Əqrəba qurb sözündəndir. Qurb bir-birinə yaxın olmaqdır, yaxın. Bunlar ikisi barmaqların bir-birinə yaxındır. Bir-birinə amma dəyməyiblər, yaxındılar. Əqrəba da olur, bunlar bir-birinə yaxındırlar. Bunlar, məsələn, bizim dədə, nənə, bacı, qardaş, bunlar hamısı əqrəbadır, bir-birinə yaxındır. Xala, dayı, əmmə, bunlar qızları, oğlanları bir-birlərindən əqrəba olurlar, yəni yaxın olurlar bir-birinə. Əqrəba familya anlamında deyil, yaxın anlamında. Kirvə əqrəba olur, qonşu əqrəba olur, yaxçı qonşular deyiblər ki, qardaşdan yaxındır. Sarayın ihmalinə rağmən xalq sadəcə Türkiyə ilə
türkcə ilə hica ölçüsünü iki dəyərli tilsim kimi sinəsində saxlamışdı. Tilsim bilmirəm nədir. Bir tilismi vardı. Bilmirəm bu o cür yazıbdı ya nə mənə. Hər halda baxarıq görürük ki, nə çıxır. Deyir sarayın ehmal. Ehmal kəlməsi ərəbcədən gəlir. Bizdə amma yəni kahıllıq. Bizdə kahıldır. Kahıllıq. Yəni baş verməməzliyi, baş qoşmamazlığı, kahıllığı. Sarayın ehmalinə. Ehmal yəni bir işə himmət eləməmək. Sarayın ehmalinə rəğmən, deyir buna görə ki, saray rəğmən yəni onun əksinə, tərsinə rəğmən xalq sadəcə türkcə ilə, türkcə yəni öz dilimizdə, farsıdan, ərəbdən istifadə eləməklə hica ölçüsünü iki dəyərli tilsim kimi bilmirəm buradan nə anlama gəlir. Bəlkə tilism kimi istəyir yaza. Mən bunu eşitmədiyim üçün birinci dəfə eşidirəm. Tilsim kimi, yəni bəlkə tilism kimi, bilmirəm. Tilism biz əlbəttə yoxdur, qəbul eləməz. Bilmirəm bu nə mənadır. Sinəsində saxlamışdı. Bunu deyir, sinəsində saxlamışdı. Bu nədənlə türkçülər bunları bulmaqda güclük çəkmədilər. Deyir ki, bu dəlillə, nədənlə, yəni bu səbəbə, səbəb ərəbcədir, onun türkçəsi nədən? Bu nədənlə türkçülər, onlar ki, türkçüdülər, bunları bulmaqda, bunları tapmaqda, bunları işlətməkdə güclük çəkmədilər, zəhmətə düşmədilər. Güclük, zəhmət anlamındadır burada. Bununla bərabər hica ölçüsü bəzi şairlərimizi yanlış yola götürdü. Hica ölçüsü, o ki bizim əlimizdə var idi, əruz yox, əruz fasllardan gələn hica. Bununla bərabər bu halda ki, millətimiz bundan rahat idi, amma hica ölçüsü bəzi şairlərimizi yanlış, doğru olmayan yola götürdü, apardı. Görək nə edibdi. Bunlardan bir qismi fransızların hica vəznlərini təqlidə qalxışdılar. Deyir, bu oldu. Bunlar dedilər, indi ki, bu həcadır, Fransa şeiri də hicadır, biz Fransa şeirini təqlid edək. Bunlardan bir qismi, şairlərdən bir qismi olur bir neçəsi. Bir neçəsi fransızların, fransəlilərin hica vəznlərini, hica ölçülərini əslində təqlidə qalxışdılar. Qalxış da qələt yazılıbdı, hı ilə yazılıbdı, qalxışdılar. Türkçədə o zamanda fikirləmirəm ki, x demirdilər, h deyirdilər, amma hər halda o cür yazılır. Məsələ, fransızların Aleksandrin var bir dənə adam, dedikləri 6-6, 6 hicalı, bilmirəm yəni mənə, 6-6 ölçüsündə şeir yazdılar. Deyir ki, məsələn, gəldilər, nə inədilər? Fransızların Aleksandrin deyir, Aleksandrin dedikləri 6-6 ölçüsündə şeir yazdılar. Yəni bizdə yox idi bu 6-6. Fransada var idi. Bəzi şairlər gəldilər, onları təqlid eləyərək Fransanın modelində yazdılar. Yəni bu tərəfdən indi Farsdan çıxdılar, düşdülər Fransanın toruna. Bu şeirlər xalqın xoşuna gəlmədi, qutuldu. Çünki xalqımız hica ölçüsünün ancaq bəzi biçimlərindən zövq alırdı. Deyir ki, niyə xoşları gəlmədi? Çünki xalqımızın hica ölçüsünün, deyir, hica ölçüsünün ola bilər çoxlu şəkildə şeirləri var. Amma xalqımızın hica ölçüsünün ancaq bəzi biçimlərindən, biçim dedik ki, fars, ərəbcə şəklidir, surət farsça. Bu bəzi biçimlərindən zövq alırdı, yəni keyf alırdı. Keyf türkçədir, zövq ərəbcədir. Milli ölçülərimiz xalq tərəfindən kullanılan bu seyrili və bəlirli ölçülərdir. Deyir ki, milli ölçülərimiz, yəni vəzinlərimiz xalq tərəfindən kullanılan, millətin dilində işlənilən bu sırlı və bəlirli, sırlı yəni sırrı olan və bəlirli, yəni aşikar.
ölçülərdir. Xalq ölçüləri arasında 6-6 şəkli yoxdur. Bəs bu şeir ki 6 hicalı olsun, 6-6 hicalı olsun, yəni bilmirəm, indi mənzuru budur ki, birinci misrada 6 olur, ikinci misrada 6 olur, mən bunları bilmirəm, onun üçün də bunlara əslən girişənmirəm. Dedim, zehnim bunları çəkmədi, uşaqlıqdan da başarmadım bunları, girmədim də. Xalq ölçüləri arasında 6-6 şəkli yoxdur. Bu təcrübə eyni zamanda başqa millətlərdən ölçü almayacaq quralını da meydana atdı. Deyir, bu təcrübə ki oldu, millətimiz də o şeirlərdən istiqbal eləmədi, yəni onları qəbul eləmədi. Nə oldu? Bu təcrübə eyni zamanda, deyir elə o zamanda ki bunu millət rədd elədi, bir şeyi bizə sabit elədi. Nəyəsə, eyni zamanda, yəni həman zaman başqa millətlərdən ölçü almayacaq. Başqa millətdən ölçü almayacaq, mənfidir. Almayacaq quralını da meydana atdı. Bunu da atdı ki, biz almayacaq. Bu bir dənə qanun oldu ki, ölçə millətlərin ölçüsünü almayacaq. Fars olur, İngilis olsun, Fransa olsun, Alman olsun, Rus olsun. Beləcə, bizdəki heca vəzni tərəfdarlığı başqa dillərə aid heca ölçülərini təqlid demək olmadığı və türk xalqına məxsus heca ölçülərini canlandırmadan ibarət olduğu ortaya qoydu. Beləcə, yəni bu şeylər, beləcə bizdə, yəni biz türklərdə heca vəzni tərəfdarlığı başqa dillərə aid hicalardan, heca ölçülərindən təqlid etmək olmadığı. Yəni olmadı. Bu cümlə burada tuturmalıydı əslində. Deyir ki, bizim düzdür dilimiz, şeirimiz hicadır. Amma bu anlama gəlmir ki, başqa dillərdən hica vəznini, ölçülərini təqlid edək. Bu anlamda deyil. Və türk xalqına məxsus hica ölçülərini canlandırmadan ibarət olduğu ortaya çıxdı. Deyir ki, və buradan bir dənə qanunda ortaya çıxır ki, biz türk dilinə məxsus olan, türk xalqına və dilinə məxsus olan hica ölçülərini canlandırmalıyıq və o beləsilə ortaya çıxdı. Hica ölçüsünü yanlış yola götürən şairlərdən bir qismi da ölçülər icadına qalxışdılar. Deyir, hica ki, indi hica ölçüsünə geçdik ədəbiyyatda. Deyir, hica ölçüsü yanlış götürən şairlərdən bir. O hicalar, bəzi şairləri dedik ki, yanlış apardılar. Onlardan bir qismi də, yəni bir tedadı, bir neçəsi də ölçüləri taza ölçülər düzəltməyə başladılar. Əlbəttə bilmirəm niyə bundan müxalifət edilir. Biz gərək həmişə taza düzəldək. Çünki taza düzəltməsək köhnələrik, köhnəldik, aradan gedərik. Bu bir iştibahdır. Hər şeydə bu təəssüb iştibahdır. Ölçüləri icadına qalxışdılar. Bunların yoxdan var etdiyi ölçülərdən bir çoxunu da xalq qəbul etmədi. Bir çoxunu qəbul edib, bir çoxunu qəbul etməyib bəs. Bu hicalardan ki, şairlər başladılar özləri düzəltməyə. Bunlardan bir neçəsi deyir ki, bu etdiyi ölçülərdən bir çoxunu xalq qəbul etmədi. Bəs bir çoxunu da qəbul edibdir. Beləcə anlaşıldı ki, yenə də deyir, bu təcrübədən anlaşıldı ki, milli ölçülərlə xalqın əskidən bəri kullanmaqda olduğu ölçülər sonradan qəbul etdiyi ölçülərdir. Deyir, bizdən bildik ki, milli ölçülər, yəni türkün dilinin milli ölçüləri xalqın əskidən bəri, qədimdən indiyə kullanmaqda olduğu, yəni istifadə elədiyi qanunlar, qaidələr, ölçülər sonradan qəbul etdiyi ölçülərdir. Sonradan o qəbul etdiyi ölçülər. Yəni indiki o ölçüləri ki, vəznlər ki, qəbul edibdir, onlar həman o millilərdir, qədimlərdir. Xalqın xoşlandığı ölçülər heca biçimində olsa belə milli ölçülərdən sayılmaz. Deyir ki, xalqın xoşlandığı, yəni türk millətinin xoşlandığı ölçülər heca biçimində olsa belə milli ölçülərdən sayılmaz. Burada heca deməyəcəkdir, əruz deyəcəkdir, amma deyibdir heca. Məncə burada yanlış olub. Deyir ki, əgər hətta, məsələn, biz indi fars dilinin qəzəl vəznindən xoşlansaq da, deyir, o bizim milli hicamız olmaz. Burada mənim nəzərimə hica yanlış şeyilibdir. Girək burada yazıydı ki, əruz.
Dostlar, səfərimizin sonuna yetişmədik ortalarda bəhs değişilir. Bu bəhs ədəbiyyatımızın milliləşdirilməsi və işlənilməsi başlığı altında bəhs başlanacaqdır. Onu da sabahları ömür olsa oxuyarıq. Sağ olun, gecəniz xeyrə qalsın, səlamət olasınız.